Ukraynanın hədəfində bu dəqiqə, yəni belə deyək ki, o Kursk vilayətində olan körpülərdir. Çünki o körpülərin vurulub darmadağın olunması Rusiyadan Ukraynaya gedən xətlərin yox, ortadan qaldırılması anlamına gəlir. Bu da Rusiyadakı, o Ukraynadakı rus əsgərlərinin təchizatının qarşısının alınması deməkdir. Yəni o bütün o bölgələri, o digər bölgələri, xüsusilə də Belqorodu, hətta əgər imkanı çatsa daha bir neçə vilayətlərin xüsusilə Ukraynaya həmsəhrət olan bölgələrini tutmağa çalışacaq. Çünki onları tutarsa Ukraynada olan rus əsgərləri ilə Rusiya arasında təchizat problemi yaranacaq. Bu da məğlubiyyətin əlifbası deməkdir. İndi bu dəqiqə hələ onun başardığı kursdakı körpüləri vurmaqdır. Yəni onları vurubdur artıq. Şey, o çayının üzərində ana körpünü vurubdur. Bir körpünü də tamamilə nəzarətə götürübdür. Amma Kursk-dakı o Seym körpüsünün üzərində 4 dənə o körpü vardı. Onun ikisi Ukraynanın əlindədir. Digər ikisi üzərində də nəzarəti bərpa eləməyə çalışır. Üstəlik Kursk-da təkcə o Seym çayı yoxdur. 20-dən artıq çay vardı. O 20-dən artıq çayın əksəriyyəti də gedib o Ukraynadakı müxtəlif çaylara birləşir. Onların üzərində də yəqin ki, nəzarəti bərpa eləməyə çalışacaq. Çünki onların üzərində nəzarəti bərpa eləmək o deməkdir ki, Rusiya əsgərlərinin əsgərləri ilə o Kursk arasında təcrid vəziyyəti yaradır. Yəni onlar artıq o Ukrayna əsgərlərinin üzərinə gedə bilmirlər. Təbii ki, o vəziyyətdən asılıdır. Vəziyyət əgər tələb eləyərsə, mən hesab edirəm ki, Ukrayna ordusu, Ukraynanın Kursk vilayətini ələ keçirən hərbi qüvvələri, hətta atom elektrik stansiyalarının müxtəlif yerlərinə də müxtəlif zərbələr endirə bilər. Yəni bu hər şey o hadisələrin həssaslığının anasıdır. Rusiyanı ən çox qorxudan da budur. Yəni Rusiya görür ki, bu məsələ ciddiləşərsə, Ukrayna ordusu deyəndə oradakı o hərbi birləşmələr o risklərə də əl ata bilər. Çünki biri var Ukraynanın öz ərazisində nəsə partlaya, biri var həmən o partlayışlar Rusiyanın ərazisində ola. Mən hesab edirəm ki, məhz buna görə görünür Rusiya Belqoroda, hətta indi Belqorodda daha hələ sıçramayıb ora müharibə, ora Ukrayna əsgərləri girməyibdir, amma hərçənd ki, o bombardıman edirlər. İndidən başlayıb Belqorodu da çıxartmağa, yəni Belqorodluları da evokasiya etməyə. Bu nəyə göstərir? Bu onu göstərir ki, Rusiya böyük bir təhlükədən narahatdır. Bu təhlükə məncə nüvə zəhərlənməsi, nüvə partlayışı ilə də bağlı ola bilər.